vətəndaş yeraltı keçiddən istifadə edir. Yaxınlaşın. Bir dəqiqə yaxınlaş bura. İnspektor Əsədov, hər vaxtınız xeyir olsun. Xanım, piyada keçidləri var, yeraltı piyada keçidləri. Niyə istifadə eləmirsiniz? Və tələsiz görürsünüz, bütün, yəni, bu görsənən vaxtı bütün bir dəqiqə açısı olacaq. Bir dəqiqə göstərəm. Bir dənə zəhmət olsun, görüntülə təqim olun. Dünənləri burada hadisə olub, baxın. Gördünüz. Bax, siz belə keçməklə istər-istəməz sürücülərin də haqqında razına səhəlləyəcəksiniz. Xanım, bir dəqiqə zəhmət olmasa, hər vaxtınız xeyir olsun. Yol patlu xidməti inspektor Əsədov. Xanım, niyə yer altı keçidlərdən istifadə eləmirsiniz? Hansı seçərə baxmıram. Yox, baxmadınız başa düşünün. Bu baxmamaqla sizin... Heç vaxt burada düşmürəm, sözüm bir təmiş olur. Fərqi nədir? Yəni, keçidlərdən düzgün istifadə eləmək lazımdır. Bura, gəlin bura. Hər vaxtınız xeyir olsun. Yaxın, dayanın burada. Dayanın zəhmət olmasın. Xanım, zəhmət yox, iştirak yox. Yaxınlaşın bir dəqiqə bura. Xanım, bax, bu, sizi başa düşürəm. Yox, yolu pozma, düzgün piyada keçisindən niyə istifadə eləmişsiniz yeraltı keçislərindən? Körpə uşağını da təhlükəyə atırsınız. Hətta bayaqları orada yolun hərəkətsətdir. Baxın, bu nədir yolu? Bax, burada var, sizin kimi yol keçirlər. Baxın. Yəni, bizim məqsədimiz sizlərin təhlükəsini təmin etmək. Görürsünüz, bax, düz burada. Keçid olduğu yerdən siz istifadə edəmirsiniz. Yaxınlaşın bura, yaxınlaşın cəmiyyəm, yaxınlaşın. Hər vaxtınız xeyir olsun. Dövlət Yol Polisi İnspektor Əsədov. Xanım, bir az yaxınlaşın bura. Bax, piyada keçidlə, yer altı keçidlər var. Niyə istifadə eləmirsiniz orada? Nə bilim, nə bilim, deyəndə ki... Cürüsəl. Yəni, dünənləri, bax, elə bu vaxtlarda iki nəfərin piyada vurulmasına əlaqədə yol nəqliyyat hadisəsi baş verir. Düzgün keçidlərdən istifadə edin. Özə uşağı da almışsınız, bölünüzə bir düzünə keçmirsiniz. Hər vaxtınız xeyir olsun. İnspektor Əsədov, xanım, bax, yeraltı keçidlər var. Niyə istifadə eləmirsiniz? Mən çıxmışam, nə məqəm? Mən sizi başa düşdüm, yəni yeraltı keçidlər niyə istifadə eləmirsiniz? Yəni yeraltı keçidlər keçib buradan çıxa bilərsiniz, hə? Yəni sizə görə deyil, iyi xanım. Bizim burada diyanmaq, yəni belə... Və bunu bilərəkdən yenə keçirsiniz siz. Və bilərəkdən eləyirsiniz. Mən özü üçün ki, bu yüzə çıxmalıydım da, metro nə deyə? Bizim təhlükəsizliyi təmin eləməkdən ötəri, burada xidmət var. Hər vaxtınız xeyir olsun. İnspektor Əsədov, necəsin? Bax, hörmətli vətəndaş, yeraltı keçidlər var. Niyə yeraltı keçidlərdən istifadə eləmişsiniz? Hara tələsirdiniz? Sizin sağlamınızdan artıqdır yolu keçmək, mənim qardaşım. Şəxsiyyət vəsiqənin üzərində mi? At familiyanız deyər, zəhmət olmasın. Kim? Nicat? Bu sizsiniz, Nicad. Sizə piyada keçsin düzgün, yəni keçmədiyinizə görə inzibat protokolu açılacaq. Bir də axırınız dəvə xəbərdar qırıydı. Keçidlərdən düzgün şəkildə istifadə edin. Keçmə, keçmə ana, keçməyin oradan, keçin bu tərəfə. Geri altı keçiddən istifadə edin, zəhmət olmasa. Ana, ay xanım. Xeyir nət ki, deyilsin. Xanım, zəhmət olmasa buradan keçin. Keçiddən ki. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi tərəfindən piyadaların təhlükəsizliyinin təmin edilməsi, onların iştirakı ilə baş verə biləcək yol nəqliyyat hadisələrinin qarşısının alınması istiqamətində mütəmadi olaraq nəzarət profilaktik tədbirlər həyata keçirilir. Hazırda biz paytaxtın Yasamal rayonu Abbas Mirzə Şərəfzadə küçəsindəyik, hansı ki, ötən gün saat
16:00 radələrində elə gördüyünüz bu ərazidə piyadaların iştirakı ilə yol nəqliyyat hadisəsi baş verib. İki piyada hansı ki ərazidə onların rahat və təhlükəsiz hərəkəti üçün yeraltı keçid mövcud olduğu halda yolun hərəkət hissəsində, yəni avtomobillərin hərəkəti üçün nəzərdə tutulan yerdən keçərək onlar nəqliyyat vasitəsilə toqquşublar. Nəticədə iki xanım piyada xəsarət alıblar. Hazırda təbii ki, faktla bağlı araşdırma aparılır, amma ümumiyyətlə dəfələrlə edilən xəbərdarlıqlara baxmayaraq bugün yenə də piyadalar onların hərəkəti üçün nəzərdə tutulmayan yerlərdən keçirlər, özlərinin həyatını, eləcə də sürücülərin həyatını da təhlükə altına atırlar. Bizim piyadalardan xahişimiz və tələbimiz ondan ibarətdir ki, qaydalara ciddi şəkildə riayət etsinlər və xoşagəlməz hadisələrin baş verməsinə səbəb olmasınlar. Yeni bir başlanğıc, yeni bir təcrübə və yeni bir dünyaya açılan pəncərə kimidir. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.